Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir, sənədi kubçadır, evin və torpağın ipoteka üçün də yararlıdır, ətrafı da tam yaşayışdır, həyətə iki maşın rahatlıqla daxil olur, ağac və güllər də əkilib, sol tərəfdən evin arxasına və zirzəmsinə keçid mümkündür. Yerləşdiyi yer Sabunçu rayon Məştəqi qəsəbəsinin giriş hissəsidir. Kanal marketə və mərkəzi yola yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Aksesuarlar da quraşdırılıb hazırdır və girişdə dəhlizdən solda isə qonaq otağı. 4-7-yə inşa olunub qonaq otağı. Ev qeyd etdiyim kimi yerləşir Sabunçu rayon Məştəqi qəsəbəsinin giriş hissəsində. Kanal marketə və mərkəzi yola yaxın məsafədədir. Yolu asfaltdır. Sənədi kubçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Qiymət 90.000 manat, real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim, 90.000 manat, əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.